ona dönəcək qızlarda gəlmişə itirəcəksən. Məni eləyirəm, məsələn. Niyə? Məsələn, hər kişi. Məsələn. 80 anlərindən hər kişi ayıq. Sonra, daha sonra. Daha sonra, sonra mən bərək üçün sokaq girəcək. Girməyə cədə bir masajlar damara daxil edirəm. Masaj ölkə et. Ancaq intim alaqələr. Mən qarşıram qarışıq, mən sən cəsələr. Mən çəkmə, işimizi gör. Siz nətən, siz nə deyə bilərsiniz? Baxın, əxlaqsız bir yuva işbal olunur. Buna hamı göz vurur. O ağaçlarında yerləşən bir əxlaqsız yuva var. Alanda papir tərəfində fəaliyyət göstərir. Bu otaqlarda belə bir otaqlar çox fərqli olur.